Mənzil alanda aldananlar. 63 kvadrat gəldi, 18 kvadrat əskik. Divarın sahəsini də vətəndaşa satmaq olarmı? 5-dən ötür, divarların da pulları. 3 günlük istirahətə 7000 manat. Qiymətlər də qalxmağa başlayır. Otellərdə fantastik yeni il qiymətləri. Çox fazla yerimiz qalmadı. Şərti şumda kəsməyənlər. Boşanma ilə bağlı, yəni fikirləşmələr. Nikah müqavilələri niyə bağlanmır? Şərt qoyulmur da bunların qarşısında. Ölkənin əsas sərxələşməsini gözləyirik.